Bir. Ərzi ədəb və ehtiram. Mən Məhəmməd Rza Dadrəvan. Bura Xanəyi Şərbətoğludur, qədimi bir evdir. Bunyad İranşinası burada qərar tapıbdır. Bir daha böyük kitabxanamız vardı üst təbəqədə və burada Xanəyi Hünərməndandır. Mən də məhzərinizdə ərz edirəm ki, bu işlər ki, benamı təndirdir, qədim bunlarda lavaş və şüşə bişirərdilər. Bunlar yerdə olardı və zəhmətli olardı o işləməklər 6-7 nəfər kargər lazım olardı. İndi bərain ki, bu günün günündə apartmani evlərdə, villalarda, restoranlarda bunlar rahat olsun və bu cür deyək portabl olsun, iskeleti filizə eləmişik. Şasisi vardı, filizli, 4 dənə çərxi vardı, ayıq bəndisi be surəti səlaməti bərayı bu cür deyək, əfraddır, zərəri yoxdur. Pəşmi şişə, pəşmi sənc işlənməyibdir, təndiri pişmişdi. Hər yerdən sifariş versələr yollayarıq. Bura ya qaz buradan varid olar, ya bura havakeş olar, zoğali və heyzomi olar. Bu bir işlərimizin biridir. Bir dənə də budur, kaşıdır. Bu bizim işimizdə. Ayrı hünərməndlərin işidir ki, nə burada da ona da eləyə bilirik, burada amuziş verək. O iş ki, nə özümüzün ibdai işlərimizdir. Çünki bəzi ferlərdə və makroferlərdə zamanı münasibdə əgər açılmasa səlamətiyə zərəri vardır. Biz bunu ondan ötürü tərrah eləmişik. Evlərdə, villalarda, terasda və restoranlarda qabil istifadədir. İskeleti daxilisi, saxtarı daxilisi budur ki, gelirosi poxta şoda olacaqdır, gəlib bunun içərisinə. Abquş, tava kebabı, pizza, lahmacun və hər nə mənə bu cür deyək. Hətta bağlava da test eləmişik, cavabı müsbət və bu cür deyək, behter almışıq ki, bu da eyni o təndir ərz elədiyim kimi, bu da elə ölçüsünə ayıq bəndi olubdur və nümasazi olunubdur. Qazla, odunla və kömürlə pişəndir. Bu ikinci işimiz. Əgər bu əbzarları mülahizə buyurursunuz, bunlar da tabloهای bu cür deyək, həm به حالت kartı vizit kimi ki, mühəndislər saxtamanların nümayi xaricisində qoyurlar və ya mənazir kimi ki, böyük şirkətlərdə, zətlərdə olar divarda. Onlar üçün əbzardır ki, orada iki dənə vardılar. Biri bizim özümüzün, öz armamızı burada vurmuşuq. Gelirosi poxta şodədəndir. Pişəndən də sonra rəhlə istəsələr vururuq. Biri də o birisidir ki, bir dənə ayrı hünərməndin işidir ki, Şahçölünün bu cür deyək, mənzərəsinin ölçüsünə bərcəsdə halətdə işləyiblər. Üçüncü işimiz budur, şuminədir. Şuminələrin əksərinin içəriləri acurnəsiz və məlatınandır. Çün acurnəsizdən və məlatdan ehtimalən hətta yekləri hezar da əgər səlamətiyə istilənəndə isti ki dəyir acurnəsizə və məlata zərəli əgər mütəvəccüh məsələn bu cür deyək bədənlərə ola, olmuş ola, biz bunu ona görə tərrah eləmişik ki, içərisində acur nəsuza isti dəyəndə əz nəzər tələffuzi zərəri camiəmizin əfradına dəyməsin. Ki içəri saxtarı bundan olsun, eşiğini də hər nə cür istəsələr, nə cür sifariş versələr, qəbul sifariş iftixarla elərik. Bəd burada da bir rahnumai üçün bir cümlələri yazmışam. Səri ərz edirəm ki, tamam xanevadələrdə, əziz xanımlardan xahişimiz budur ki, züruf alüminiumudan, teflondan, qranitidən və hətta qaşıq kəpkirlər içi plastikdir, plastikidir və bu cür deyək, haləti tusi rəngidə ya qərə rəngdədir. Bunlar əksərən ehtimali zərəli səlamətiyə vardır ki, və məxsusən botriهای plastiki su ki, یک بار məsrəfdir, istidə də, zətdə də təsiratı qoyur suya, o da bədənimizdə arızə zərəri vücuda gətirir. Bir cümlədə qənd üçün ərz eləyim ki, haracan məqdur olsa, tamam əfrad səy eləyək bundan bu yana ağ qədlərdən ki, madde sifidrən ki, ona vururlar sifid konəndədir, 5 qram 100 qramə vururlar. O qədər ağ olur və o bir daha səmmi maddədir ki, ağay bitərəf adında Duyurublar və bir istinadı o, biz bunu burada yazmışıq. Say eləyik. Bundan bu yana bunlardan az istifadə eləyək. Gəlirik bu bir daha STK şapıdır. İşləmişik. Bəd bunu da burada qoymuşuq ki, yadımıza düşək ki, deyək ki, nə dubara təkrarən deyək ki, qəddən istifadə eləməyək, səy eləyək kişmişdən, səbzədən və hətta məvizdən istifadə eləyək ki, zərəri salamətimizə az olsun. Bu da qədim kəndi buğdanı bunun içində saxlaydılar. Həşərat və sıçan bunlara nüfuz eləyənməzdi. Qapısını buradan açardılar. Bu nə idi, lazım nə idi, götürərdilər. Bu da bir daha nümunə karhay dəstidir ki, nə mən elə ki, burada görürsünüz. Danışdılar, nərcülər lütf verirlər, təşkil edirlər burada. Bizim 150 illik xanavadamızda olan təcrübələri va kəmal meyl və iftixar onların və hər hal ixtiyarlarında qərar verək. Onlar ikimizin üstündə də nə mənə sənaye dəsti riz görürsünüz. Danışdılar iki gəlirlər, bura təşkil edirlər, mərcur danışdı. Tamam elədi, hasimlidir. Hətta bu mizin üstündə də cinə vardı ki, əgər onlar iki istəyirlər ki, əlaqəməndirlər, bu işdə də fəaliyyətlər olsun, onlar da mücəssəmədirlər. Hərəsi gələndə əvvəl də hərələrindən bir dənə test alınır. Ta görək bunların bu cür deyək, əlaqələri, səliqələri, təvanaları nə idi, ta onun üstündə işləyək. 0914 313 0235 də şumarə təmasımızdır. Hər gün səhərlər də ta nahar saat 1-əcən burada tamam əzizlərimizin xidmətindəyik.